Hər vaxtınız xeyir, xoş gördük sizi. Payız gəldi, kudunun, balqabağın vaxtı da gəlib çatdı. Belə bir yemək bişirmişəm. Necə bişirmişəm, onu sizə danışmaq istəyirəm. Dedim, kudu alın gətirin mənə, biraz böyük olub. Zərər yoxdur, fikirləşərik bir şey. Bunun üçün soğan, istiyot, burada ya alça turşusu ola bilər, ya gavalı turşusu ola bilər. Toyuq ətini əvvəlcədən marinə eləmişəm, qoymuşam bir qırağa. Nə ilə marinə etmişəm? Duz, istiyot və sarı köklə. Gəlin başlayaq, deyəsən, ən çətin işi bunu elə kəsmək olacaq. Vallahi buna bir yarım saat vaxtım getdi, inanmazsınız. Qabığı o qədər qalındır ki. İndi içini də təmizlədim və mənə lazım olan tikələri götürdüm. Görürsünüz, altda belə bir həlqə də kəsmişəm, çünki kudunun hamısı mənim üçün çoxdur. Yəni ki, əgər kiçiyini tapmasanız, böyüdürsə, qorxmayın. Üstünə bir hissəsini götürüb qoyun qırağa, bir hissəsini qapaq kimi işlədim, bir hissəsini də qazan kimi işlədim. Kudularımı küp-küp doğradım, qoydum tavaya. Bir qaşıq yağ qoydum ora və yavaş-yavaş özləri üçün qızarırlar. Deyərsiniz ki, bəs onun içini bişirməyəcəksiniz, içində bişirəcək. Lakin biz bunu bir azaca qızardırıq ki, həm tama gəlsin, həm də bişəndə kudunun içində əzilməsin, qarışmasın o kudunun qabığında olan ətinə, yəni ki. Soğanı da ayrıca doğradıq və indi siftə əti qoyuram bura. Sözün düzü, əti tavaya qoymasaz da olar, lakin mən biraz bunu möhürləmək istəyirəm ki, sonra bişəndə içi qurumasın, su, öz suyu canında qalsın. O üz, bu üz və haradasa bir dəqiqə o üzüm, bir dəqiqə bu üzüm, rəngin dəyişənə qədər qısaca bunu tavada çevirirəm o yan bu yana. Dediyim kimi marinə eləmişdim, marinə eləyəndə də duzunu, istiyotunu, sarı kökünü, ürəyiniz hansı ədəbanı istəyirsə onu əlavə eləyirsiniz, qarışdırırsınız, qoyursunuz soyuducu. Orada 1-2 gündə qala bilər, ona heç nə olmur. Və gördüyünüz kimi bir üzü rəngin dəyişdi, o bu süzündə çevirdim. Artıq bunun yanına soğanı da əlavə eləyə bilərəm, kudunun özünü də əlavə eləyə bilərəm və heç kudunun içinə qoymaram. Qapağını örtərəm, qalar yavaş-yavaş dəmlənər və xörəyim hazır olar. Lakin bir az elə bil ki, buna bir aksiyon verək də deyirlər belə. Bunlar hamısı pörtdənəndən sonra yığacağım bunu kudunun içinə. Çoxlarınızın kudunun tamı xoşuna gəlmir və ya bəziləriniz həddindən artıq xoş gəlir o tam ona. Balqabaq şirin olur, kudu şirin olmur da. Kanalımda yüzlərlə yoxlanılmış reseptlər var, onu sizlərə təqdim etmişəm. Lakin axtararkən çətinlik çəkirsiniz və bəziləriniz yazır. Hardan tapmaq olar? Onun üçün axtarış boksuna lavanda 618 yazırsınız, üstə gəl qoyursunuz. Və sizi maraqlandıran hər nə isə mürəbbə, qurabiyə, tort, xəmir, yəni videoda adı keçən söz yazılır və tuşa basılır. Bu vaxt sizi maraqlandıran videolar qarşınızda növbə ilə düzülür. Uğurlu seyirlər. Kudunun için təmizləyəndə bir azacıq əlbəttə ki, əti qalır. Onu biraz tamlandırmaq üçün biraz məndə gavalı turşusu var, yadınızdadırsa biz onu nanə ilə sarımsaqla hazırlamışdıq. Mən ondan istifadə edirəm. Siz isə baxın, hər hansı bir turşulu sos hazırlayın və onu ona biraz da yağ qatırsınız. Fırça ilə kudunun hər yerinə sürtürük ki, sonra deməli, kudunu yeyəndə o bizə ləzzət versin. Və onun da içinə duz istiyot qoya bilərsiniz, əgər sousunuz duzlu deyilsə, mənimkinin duzu qədərindədir, ona görə heç nə əlavə eləmirəm. İndi qızartdığım, bir azacıq daha doğrusu qızartdığım kudu parçalarını bura əlavə eləyirəm. Bura acı istiyot qoymuşdum, onları bir tərəfə qoyuram ki, hamıya acılıq düşməsin və indi bunu boşaldıram qabımın içinə. Gördüyünüz kimi mən onu bir həlqə kimi kəsmişəm və ölçüsünü balaca atmışam. Tən ortadan kəssəydim, qapağı içinə oturacaqdı. Ona görə bunu eləmədim. Yenə də burada duzdan, istiyotdan, ürəyiniz deyən ədəbadan istifadə edə bilərsiniz. Hətta kəkliyotu da bura çox gözəl yaraşır.
Əgər varınızsa bir çimdik də ondan əlavə eləyə bilərsiniz. Duz yadınızdan çıxmasın, çünki kütü duzu xoşlayır, əgər tamını dəyişmək istəyirsinizsə. İndi soğanımı da əlavə eləyirəm və üstündən də ətləri qoyacağım. Hamısını deməli yerləşdirdikdən sonra üzərinə yenə də bir azacıq turşu əlavə eləyəcəm. Turşunu keçibla da əvəz eləyə bilərsiniz, lakin bura tamat heç yaraşmır, yəni tamını xarab eləyir, ağzınızın ləzzətini xarab eləməyin. Ya tamat, ya pomidor bura qoymağa məsləhət görmürəm. Və bunları səliqlə yığıram, üstdən də turşulayacağım, qapağı da turşulayacağım, qoyacağım üstünə. Gördüyünüz kimi tavanın içindədir, o tavaya biz hardasa bir stəkan su dökəcəyik, çünki kudu özü bişməlidir, bilirsiniz. O qədər də gec bişmir, amma qabığının qalın olduğuna görə əməli vaxt aparır, baxmayaraq ki, içindəkilər. Elə-belə göndərə bilmərəm. Üstündən bir folqa çəkəcəyim, yaxşıca onu bərkizəcəyim. Daha sonra 180 dərəcə, hətta 200 dərəcəli sobaya hardasa saat yarım bu bişməlidir. Necə bişməlidir? Qabın içinə hələ bir az da su əlavə elədim, siz gördünüz yəqin ki. Və bişəndən sonra da belə bir gözəllik ortalığa çıxır, tamına gələk pişirəsiz ki, tamına baxasınız, ondan sonra deyəsiniz, ay Şərqəy xan, bu nə idi pişirmişsən? Yələzətlidir, yələzətlidir, ona siz qərar verəcəksiniz və parmağınız ya aşağı, ya yuxarı baxacaq. İndi isə sizə ruzu bərəkət arzulayıram, süfrənizdən qonaqlarınız, evinizdən səsküy, ürəyinizdən sevgi əsküy olmasın, videonu paylaşmağı, ürəklərinizi yazmağı unutmayın. Sağ olun, sağ olun, qalın, görüşənə qədər.